senden ötürü can vermeye cümle hazırız. Senden ötürü kan dökmeye cümle kadiriz. Üç renkli bayrağınla mesut yaşa. Minlerle can kurban oldu. Sinan herbe meydan oldu. Hügugundan geçen asker her bir kahraman oldu. Sen olasan Gülistan, sana her an can kurban. Sənə min bir məhəbbət. S iləndə tutmuş məkan. Namusunu hüfrsətməyə. Bayrağını yüksəltməyə. Cümlə gənclər müştaqdır. Şanlı vətən. Azərbaycan. 2020-ci ilin 27 sentyabrında düşmənin növbəti təxribatı zəminində müzəffər ordumuzun qətiyyətli əks hücumu ilə başlanan vətən müharibəsi noyabrın sonunda tarixi zəfərimizlə yekunlaşdı. 44 günlük haq savaşımızda Erməni işğalçıların başını dəmir yumruqla əzdik. Onların müqəddəs torpaqlarımızdan iti, iti qovan kimi qovduq. Qabiliyyətimiz 28 ildən çoxdur ki, Yağı Tapdağında inləyən yaşayış məntəqələri, infrastrukturu sökülüb dağıdılan dini mədəni abidələri, vandallıqla viran qoyulan təbii sərvətləri talanan torpaqlarımızla yanaşı şəxsiyyətimizi, mənliyimizi də özümüzə qaytardı. Rəşadətli askerlərimiz canı qanı bahasına Qarabağda addım-addım irəliləyərək vətən torpaqlarını azadlığa qovuşdurdu. Bizləri ata-babalarımızın ruhu və gələcək nəsillər qarşısında xəyalətli üzü qara olmadıqdan xilas elədi. Haçan qanın qaynadı, yer yerindən oynadı. Sən bu vətən uğrunda savaştan heç doymadın. Ey tarixin ilk əli, Azərbaycan əsgəri Dünya türkün dünyası, vətən ömrün mənası, başda turan sevdası, bağırlına bas Xəzəri, sən sən uca Allahım ən sevimli əsəri, Azərbaycan əsgəri, səni görən olmadı söyüş meydanlarında, at oynatdın hər zaman, döyüş meydanlarında, vətənə bahar oldun, ömrünün baharında Ey tarixin ilkəri, Azərbaycan əskəri, iman dolu köksünə nə ox, nə güllə dəysin, uca tanrı düşməni sənin əlinlə döyüsün. Hünərinə sevinib coxsun araz həkəri, ey tarixin ilkəri, Azərbaycan əskəri, sən bəvqarlı haça da, sən yenilməz əlincə meydanlardan çıxmadın. Yağı düşmən ölüncə sən sən ana yurdumun açılan hər səhəri ey tarixin ilkəri Azərbaycan əskəri. Ek olsun Azərbaycan ordusuna yaşasın Azərbaycan. <laughs>